Azərbaycan ordusu əsgərini itirib. İmişli rayonundan həqiqi hərbi xidmətə çağırılan əsgər Elnur Əsgərzadə hospitalda dünyasını dəyişib. O, iyunun 7-sində xidmət etdiyi Murovdağ istiqamətində başından güllə yarası alaraq Gəncə şəhərində hospitala yerləşdirilmişdi. 10 gün komada qalan Elnur Əsgərzadənin həyatına həkimlər xilas edə bilməyib. O, dünən hospitalda keçinib. Elnur Əsgərzadənin hansı şəraitdə güllə yarası alması məlum deyil. Müdafiə Nazirliyi əsgərin ölümü ilə bağlı hər hansı açıqlama verməyib. Məsələ ilə bağlı hərbi prokurorluqdan da məlumat almaq mümkün olmayıb.